Salam əziz izləyicilərim. Hello everyone. Xoş gördük sizləri. Bu dəfəki dərsimiz 2-ci sinif ingilis dilinin ilk mahnısıdır. Hello mahnısı adlanır. Hello. Yadınıza gəlsə bunun sözlərini də mən sizə yazmışdım tərcüməsi ilə bir yerdə. Hello. Salam. Hello. Salam. Hello. Salam. How are you? Necəsən? Hello. Salam. Hello. Salam. Hello. Salam. How are you? Necəsən? I'm good. Mən yaxşıyam. I'm great. Mən əlayam. I'm wonderful. Mən möhtəşəm. I'm good. Mən yaxşıyam. I'm great. Mən əlayam. I'm wonderful. Mən möhtəşəm. Hello. Salam. Hello. Salam, how salam, are you? Hello. Salam. Hello. Hello. How salam, are you? Necəsən? I'm tired. Mən yorğunum. I'm hungry. Mən acmışam. I'm not so good. Mən heç də yaxşı deyil. Mən yorğunum. I'm hungry. Mən acmışam. I'm not so mən heç də yaxşı good. Deyiləm. Hello. Salam. Hello. Salam. Hello. How salam, are you? Necəsən? Hello. Salam. Hello. Salam. Hello. Salam, how are necəsən? You? Hello. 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 How are you? Hello. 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 How are you? Bəli, bu da bu qədər. Ümid edirəm ki, uşaqlarımız, yəni rahatçılıqla hello, how are you-nu bu mahnı sayəsində öyrənəcək. Çox məsləhət görürəm və valideynlərdən də çox xahiş edirəm ki, yəni öyrədin uşağınıza ki, dili açılsın. Uşaqlar da həmçinin, yəni düzdür, təbii ki, ikinci sinif uşağı yəni bunu sərbəst bəlkə edə bilməz. Amma yenə deyirəm, qoyun öyrənsinlər. 5-10 dəqiqə çəkəcək, amma ən azından onun yəni çox böyük rol oynayacaq ingilis dili öyrənməsində. Bugünkü dərsimiz də bu qədər. Çox sağ olun, növbəti dərslərdə görüşənədək abunə olsa sevinərəm. Çox sağ olun. See you. Goodbye.